Prezident İlham Əliyevin imzaladığı sərəncamla Qafqaz Müsəlmanları İdarəsinə, eyni zamanda Azərbaycanda fəaliyyət göstərən ayrı-ayrı dini konvensiyalara maddi yardım ayrılıb. Bu yardımlar dini icmaların fəaliyyətinə dəstəkdir. Bu, Azərbaycanda multikultural, tolerant siyasətin bariz nümunəsidir. Bunu dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı Real TV-yə müsahibəsində bildirdi. Sərəncamda birbaşa Qafqaz Müsəlmanları İdarəsinə, Dağ Yahudilər icmasına, Avropa Yahudilər icmasına, Alban Udi deməli icmasına, eyni zamanda Katolik icmasına və saat birbaşa onların hesabına veriləcək. Amma 100 min manat da mənəvi dəyərlər fonduna ayrılıbdır ki, həmin 100 min manat da digər qeyri-müsəlman, xristiyan icmaları var. Misal üçün, baptistlər var, nə bilim, adventistlər var, digər icmalar var, tutaq ki, Krişna şuuru var, Azərbaycanda digər icmalar var, yəni yalnız xristiyan yox, qeyri-müsəlman dini icmalar var ki, bunların sayı 28-dir. Dediyim kimi, həmin dini icmaları da həmin 100 min manatdan onların fəaliyyətinə uyğun və sayı təkiminə uyğun şəkildə paylanılacaq. Həmin vəsait vasitəsilə həmin icmalar, konfensiyalar öz fəaliyyətini həyata keçirir, tədbirlər keçirir, onların müxtəlif xarakterli tədbirləri, kitab nəşrləri və s. vardır ki, onların həmin vəsaiti ora sərf edir. Eyni zamanda həmin icmaların çalışdıqları binalar var, onlara məxsus olan dini məbədlər var, tutaq ki, sinagog var, kilisə var, bunların saxlanılmasına da onlar həmin vəsaitdən istifadə edir. Eyni zamanda orada çalışan işçilərini də həmin vəsait vasitəsilə təmin edir. Elə Roma Katolik Kilsəsinin ordinarisi Vladimir Fekete də ölkə prezidentinin hər zaman dini icmalara qarşı diqqət və qayğı göstərdiyini bildirdi. Od imeni Katolikeskaya Cerkvi v Azərbaycane i sibia lično хочу выразить свою признательность уважаемому господину президенту Ильхаму Алиеву за то, что и в этом году принял решение выделить финансовую помощь основным религиозным группам и общинам, которые традиционно развивают свою деятельность в Азербайджане. Это его шаг, это его решение, я отчитываю как знак оценения со стороны государства и деятельности католической церкви, которая развивает и духовную жизнь своих прихожан, но одновременно своим вкладом в социальных проектах помогает развивать или улучшать жизненные обстоятельства малоимущих семей и, например, заботиться о бездомных людей в своем приюте Матери Терезы. Еще раз хочу выразить свою признательность и мы молимся, пусть Господь благословит и укрепляет Азербайджан. Qeyd edək ki, ötən gün Prezident İlham Əliyev Azərbaycanda dini qurumlara maliyyə yardımı göstərilməsi haqqında sərəncam imzalayıb.